Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Sizlərlə mənəm Rövşən Məcizadə və Bağı Məmlak Agentliyi olaraq bugün sizə Mərdəkanda, Nəlbəki restoranın qarşısında, Rahat Marketin arxasında 11 sot torpaq sahəsində zövqlə, səliqə ilə inşa edilmiş 5 otaqlı bu gözəl modern bağ evinin çəkilişinə gəlmişik. İlk öncə sahibkarı və əməyi keçən hər bir kəsi alqışlayıram. Çox gözəl işlər görüblər. Deməli, həyətə daxil olan kimi bu avtomatik qapıdan belə bir gözəl parking zonamız var. Əlavə olaraq qaraj inşa edilib. Qarajın daxilində isə evin istilik təchizatını nəzarət etmək üçün kombi və boiler yerləşib. İndi sizə bu bağ evi haqqında ətraflı bir təqdimat edəcəyik. Çünki mən bu bağ evlərini adətən otel konsepsiyası adlandırıram. O, xüsusən də vurğulamaq istəyirəm ki, zövqlü və fərqlilik istəyən insanlar üçün çox əla bir seçimdir. Burada, necə deyərlər, apartmentlə bağ evinin birləşməsidir. Sizə tikinti haqqında məlumat vermək istəyirəm ki, gördüyünüz bu bağ evi tam beton monolitdən inşa edilib. Damı beton monolitdir. Gələcəkdə istəsəz ikinci mərtəbəni də asanlıqla inşa edə bilərsiniz. Evin fasadında 45 dərəcəlik keramogranitdən istifadə olunub. Bu da sizi bir dəfəlik fasad xərclərindən azad edir. Həyətində landşaftı çox gözəldir. Leyland ağaclarından hasarın kənarlarında istifadə olunub. Bu bağa, bu hovuz ayrı cür gözəllik verir. Çünki hovuzumuz kənarları mərmərdəndir və daşma hovuzdur. Mənim ən çox xoşuma gələn yataq otağından, mətbəxdən, eləcə də zaldan bu bağçanın görüntüsüdür. Çox fərqli bir görüntüdür. İndi isə evə keçməmişdən öncə ev sizə bayaq yenə də vurğuladığım kimi otel konsepsiyasıdır. Fərqli bir görüntüsü var. Baxın, barbekü zonanın qarşısında yay və qış mətbəxidir və yay və qış mətbəxinin daxilində isə sizin rahatçılığınız üçün hər bir şey fikirləşilib, hətta sanitar qovşağına qədər. Bu barbekü zonanın qabağında da bir stol inşallah qoyarsınız. İnşallah bu ev alanlar xoş günlər keçirsin. Bu layihələrdən bizim satışlarımız olub. Alan yoldaşlar hər zaman öz təşəkkürlərini bildirirlər. Və bu bağ evinin də start qiyməti 980 min manatdır. Və nəzərinizə çatdırıram ki, bu ərazidə torpağın qiyməti çox yüksək dəyərləndirilir. Qiymət çox yüksəkdir. 11 sot, 260 kvadrat evimizdir. Və nəzərinizə çatdırıram ki, ev birbaşa olaraq mühafizə polisinə qoşulub. Əlavə olaraq dövlət kommunikasiya xətlərindən qaz, su, işıq daimidir. Əlavə su depomuz var. İndi isə evə daxil oluruq və evlə sizi tanış edirəm. Deməli, dəyərli izləyicilər, evə daxil olan kimi bizi belə bir gözəl, işıqlı dəhliz qarşılayır. Sağ istiqamətimizdə qonaq otağıdır. Çox işıqlı, gözəl bir LED işıqlardan istifadə olunub. Və hovuz görüntülü, bağça görüntülü, gündüz görüntülərini də bura əlavə edirəm. Baxın, sizin rahatçılığınız üçün demək olar ki, sahibkar hər bir şeyi fikirləşib. Mənim ən çox buradakı rəssamın əsərləri xoşuma gəlir. Fərqli bir görüntüdür. İndi isə dəhliz boyu sizə evin layihəsini bildirmək istəyirəm. Birlikdə bir tur edirik. Deməli, burada belə bir üst geyimləri üçün dolabdır. Sağ istiqamətimizdə isə 2 yataq otağı və evin ümumi hamam otağıdır. Yataq otaqlarında kondisioner və TV quraşdırılıb. Baxın, görün necə gözəl bir mebellərdir. Sizə evin ümumi hamam otağını göstərirəm. Baxın, evin ümumi hamam otağı. Layihəmizdə olan ikinci yataq otağını göstərirəm. Keçirəm mətbəximizə. Mətbəx birbaşa olaraq bağça görüntülüdür. Baxın, çox gözəl, xüsusi bir dizayna malikdir və avadanlıqlar boşa məxsusdur. Burada artıq stroyni soyuducu və qab yuyan quraşdırılıb. İndi isə dəhliz boyu hərəkət edib sizə digər 2 master yataq otağını göstərirəm. Ümumi 4 yataq otağımız var. Baxın, görün, burada fərqli bir görüntüdür. İndi isə sizə bağ evimizə məxsus olan camaşırxananı göstərirəm. Artıq paltar yuyan da quraşdırılıb. İndi isə
keçirəm master yataq otağına. Bu yataq otağından çox xoşum gəldi. Çünki çox işıqlıdır. İlk öncə istəyirəm sizə daxilindəki hamam otağını göstərim. Çox işıqlı, gözəl, yenə təkrarçılıq olmasın, otel konsepsiyasını xatırladan bir villadır. Buradan baxın, görün, villadan birbaşa olaraq hovuz, bağça, yataq otağının daxilindəki qardirobu sizə göstərirəm. Və buradan qardirobdan birbaşa belə bir bağça görüntüsü var. Short videoda da mən göstərmişdim. Evin LED işıqları ayrı cür gözəllik verir. İllər keçəcək, torpaq mən deyərdim ki, elə gəlib bu villanın qiymətinə çıxacaq. Çünki qiymətlər artır. Beləliklə, çəkilişimiz sona çatır. Sizlərə mən idim Rövşən Məcidzadə. Və qısaca olaraq Bağımaz haqqında sizə məlumat vermək istəyirəm ki, bizim agentlik uzun illərdir xidmət göstərir. Əsas məqsədimiz müştərilərimizə dürüst xidmət göstərməkdir. İllərlə çalışdığımız sahibkarlardan xüsusi endirimləri əldə etməyi bacarırıq. Və bu bağ evinin də real müştərilərinə xüsusi endirimimiz var. Burada QR kod yerləşdiririk, skan edin, bağ evinin ətraflı şəkillərinə baxa bilərsiniz və telefon nömrələrimizi qeyd edirik, birbaşa zəng edin, gəlin bu gözəlliyə canlı baxaq. Özünüzə yaxşı baxın, görüşmək ümidi ilə.